Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehyam Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyin dəstəyi ilə dərs saatı verilişi efirdədir. Riyaziyyatdan bugünkü mövzumuz nisbət və tənasübdür. İki ədədin bir-birinə bölünməsinə nisbət deyilir. A böl B nisbətində A bölünən, B isə bölən adlanır. İki nisbətin bərabərliyinə tənasüb deyilir. Buradakı B və C tənasübün orta hədləri, A və D isə kənar hədləri adlanır. Tənasübün əsas xassəsi kənar hədlərin hasili ilə orta hədlərin hasilinin bərabər olmasıdır. Yəni, A böl B, C böl D-yə bərabərdirsə, AD bərabər BC şəklində ödənir. Bir doğru hasildən 4 tənasüb yaranır. Bu tənasüblərdən biri əsas, digərisi isə törəmə tənasüblərdir. Burada orta hədlərin yerini dəyişməklə, kənar hədlərin yerini dəyişməklə və ümumilikdə orta və kənar hədlərin yerini dəyişməklə doğru tənasüb alarıq. Tənasübün xassələrinə baxırıq. A böl B, C böl D, o da K-ya bərabər olarsa, tənasübü tərəf-tərəfə topladıqda və ya tərəf-tərəfə çıxdıqda nəticə dəyişmir. Tənasübün sürət və məxrəzini eyni ədədə vuraraq toplasaq, çıxsaq da ümumi mütənasibli əmsalı dəyişməz. Bəzən tənasüblə bağlı məsələlərdə bizə əvəz etmələr lazım olur ki, daha sürətli yazmaq üçün. Bəzən burada A böl B 5-də 2-dirsə, A-ya 2K, B-yə 5K deyərək məsələləri həll edə bilirik. A böl 3, B böl 4-də bərabər olarsa, bu halda A-ya 3K, B-yə 4K deyə bilərik. Məsələn, A böl B 7 böl 3 şəklində olarsa, burada A-nın payı 7K-dır, B-nin payı 3K-dır. Yəni, mütənasib bir əmsalı K deyərək əvəz edə bilirik. A böl 3, B böl 2, C böl 4 şəklində üçlü tənasib olduqda yenə də A-ya 3K, B-yə 2K, C-yə 4K deyərək müəyyən məsələləri həll edə bilirik. Bəzən tənasübdə İki müxtəlif tənasüb verir və burada eyni hərflər olur. Məsələn, A böl B 4-də 3, B böl C 2-də 3-dür. Bu halda eyni hərfin payını bərabərləşdirmək lazımdır. Məsələn, A, B-nin buradakı payı 4-dür, ikinci tənasübdə 3-dür. 4 və 3-ün ortaq payı 12-dir. Birinci kəsri 3-ə vursaq, 12-də 9, ikincini isə 4-ə vursaq, 8-də 12 alırıq. Bu halda A-ya düşəcək 9K, B-yə düşəcək 12K, C-yə düşür 8K. Tərs mütənasibliklə bağlı verdikdə, yəni hasil şəklində tənasüb verdikdə biz bunu nisbət şəklində yazıb, A böl B-yə bərabərdir 3-də 5 yazıb, A-ya 5K, B-yə 3K deyə bilirik. Burada daha ümumi olan hal odur ki, tənasübdəki əmsalların əkobuna bərabər edək. Məsələn, 3 ilə 5-in əkobuna yazıb K-ya vursaq, 3 və 5-in əkobu 15-dir. Yəni, 3 A-nı 15K-ya bərabər etsək, A-ya 5K, 5 B-ni 15K-ya bərabər etsək, B-yə 3K demiş olarıq. 3 dəyişən olduqda tənasübdə, 2A, 5B, 3C olduqda. Əmsallara baxırıq, 2, 5, 3. 2, 5, 3-ün əkobu 30-dur. Biz bunu 30 vur K yazsaq, 2A-nın 30K etməsi üçün A-ya 15K, 5B-nin 30K etməsi üçün B-yə 6K, C-yə isə 10K demiş oluruq. Bu halda A böl B böl C nisbəti 15 böl 6 böl 10 olur.
Cəmi 240 olan 3 ədədin nisbəti 3-4-5 kimidir. Bu ədədlərdən kiçiyini tap. Nisbətləri 3-4-5 veribsə, deməli mən həmin ədədləri 3K, 4K, 5K işarə edə bilərəm. Bunların cəmisi 240-dır. 12K 240 elədiyindən K-nı 20 taparıq. K-ya 20 tapdıqdan sonra kiçik olan hədd 3K-dır. Cavab 3 vuru 20, 60 alar. N bölən 3-də 2, N bölər 3-də 2-dir. R üstə gəli M çıxı 56 olarsa, M-i tap. Burada iki müxtəlif tənasub verib, eyni hərf iştirak edir, N hərfi. Burada payı 3-dür, burada isə payı 2-dir. 3 və 2-ni ortaq bölünəni 6-dır. Biz bunu N bölən 6-da 4, N bölərdə isə 3-də 2-ni sürət və məhrəzin 3-ə vursaq, 9-da 6 alarıq. Buradan M-i 4K, N-i 6K, R-i isə 9K alarıq. Və bu əvəzləmələri burada nəzərə alsaq, 9K üstə gəl 4K, 13, çıx, 6, 7K bərabərdir, 56 alırıq. Deməli, K 8 olur. K-nı 8 aldıq, M-i tələb edir bizdən. M isə 4 vur K'dır. Deməli, M olacaq 4 vur 8, 32. Sualın cavabı 32 olur. 2A, 4B, 5C-yə bərabərdir. Cəmləri 57-dir. AC hasilini tap. Tənasübdə 2A bərabərdir, 4B bərabərdir, 5C. Əmsalları 2, 4, 5-dir. Əkobu 20 olacaq. 20K-ya bərabər etsək. A-ya düşür 10K. 4B 20-dirsə B-yə düşür 5K, 5C 20K-dirsə C-yə düşür 4K. Bunların cəmisi 19K 57-dir. Deməli K-ya düşür 3. Bu halda A-nı tapırıq 30, C-ni isə 12 alırıq. Bizdən AC hasilini istəyir. 30 vur 12 360 alarıq. Düz və tərs mütənasib kəmiyyətlər haqqında danışırıq. Kəmiyyətlərdən birinin bir neçə dəfə artması, digərinin də həmin dəfə artmasına və ya azaldıqda azalmasına səbəb olursa, belə kəmiyyətlərə düz mütənasib kəmiyyətlər deyilir. Düz mütənasib kəmiyyətlərə nümunələr buradakılardır. Yol və zaman, sürət və yol, işçi sayı və işin miqdarı, işin miqdarı və işin müddəti, düzgün fiqurlarda tərəf və perimetr düz mütənasibdir. Məsələn, kvadratın tərəfi və sahəsi düz mütənasib deyil. Çünki tərəf 3 dəfə artdıqda sahə 9 dəfə artır. Düz mütənasib kəmiyyətlərin nisbəti dəyişmir və buna görə də bunların tənasübündə çarpaz vurmadan istifadə olunur. 15 litr boya 240 metr kvadrat sahəyə çatırsa, 20 litr boya nə qədər sahəni rəngləməyə yetər. Aydındır ki, bizdə boyan çox olsa, rənglənən sahə də çox olacaq. Ona görə burada düz mütənasibdir. 15 litr 240 metr kvadratıdırsa, 20 litr x metr kvadrat olur. Tənasübü 15 vur x, 20 vur 240 yazarıq. Buradan 5-ə ixtisar aparsaq 3 və 4, 3 ilə 24 ixtisar aparsaq 8, x-i tapırıq 320 metr kvadrat. Kəmiyyətdən birinin bir neçə dəfə artması, azalması. Digərinin eyni dəfə azalmasına, artmasına səbəb olarsa, belə kəmiyyətlər tərs mütənasib. Yəni, tərs mütənasib kəmiyyətlərdən biri n dəfə artdıqda, digəri n dəfə azalır. Burada ən çox istifadə olunan nümunələr sürət və zamandır, işçi sayı və işin müddətidir. Sürəti artırdıqda sərf olunan zaman azalacaqdır. Tərs mütənasib kəmiyyətlərin hasili sabit qalır, dəyişmir və buna görə də tənasübdə onlar paralel vurulur. 20 işçi bir işi 15 günə bitirirsə, 10 işçi həmin işi neçə günə bitirər? Biz burada işçilərin sayını azaltsaq, 20 işçi 15 günə işi bitirirsə, 10 işçi işi daha gec müddətə bitirəcək. Yəni, tərs mütənasibdir. Ona görə burada paralel vurulur. 10x 15 vur 20-dir. Buradan x-i tapırıq ki, 30 günə iş bitər. Maşın saatda 120 km getdikdə 6 saada qət eləyə bildiyi məsafəni 80 km sürətlə getsə, neçə saada gedər? Biz burada sürəti azaltdıqda yola sərf elədiyimiz zaman çoxalacaq. 120 km saatla 6 saada gedirsə, 80 km saatla neçə saada gedir?
Ters mütənasib kəmiyyətlər olduğundan paralel vururuq. 80 vur x, 6 vur 120'dir. Buradan 720, x'i tapırıq ki, 9 saat alınır. 15 traktor tarlanın altında 5 hissəsini 4 saatda şumlayır. 9 belə traktor həmin tarlanın 4-də 3 hissəsini neçə saatda şumlayır. Biz burada üçlü tənasüb yazırıq. 15 traktor tarlanın altında 5 hissəsini 4 saatda şumlaya bilirsin. İndi 9 traktor tarlanın 4-də 3 hissəsini neçə saatda şumlayar? Bu sualı həll edək. Traktorların sayını artırdıqda onların şumladıqları ərazi çoxalacaq. Ona görə bu iki kəmiyyət öz arasında düz asılıdır. Eyni traktorlar 4 saatda çox iş görürsə, 6 saatda daha çox iş görəcək. Yəni zamanı artırsaq, gördükləri işin müddəti də artar. Deməli, bunlar da öz arasında düz asılıdır. O halda biz burada düz mütənasibləri çarpaz vururuq. 9 vurulsun, 6'da 5 vurulsun x, 15 vurulsun, 4'də 3 vurulsun, 4. Buradan 45x bölünsün 6, 45'e beraber alırıq. Deməli, sualın cevabı 6 saat olacaqdır. 380 ədədini 2, 4, 5 ile ters mütənasib hissələrə bölün. Burada ters mütənasib bölmək üçün 2, 4 və 5 ile hasilləri sabit olmalıdır. Biz buna bir K desək əgər, deməli burada A'nı alırıq 2-də 1K, B'ni alırıq 4-də 1K, C'ni alırıq 5-də 1K. Yəni 2, 4, 5 ilə tərs mütənasib bölmək üçün 2-də 1, 4-də 1, 5-də 1 ilə düz mütənasib bölmək lazımdır. Bu sualı biz başqa cür ne deyə bilərik? 2, 4, 5-in əkobunu tapardıq, yəni yazardıq 2A, 4B, 5C. Bərabərdir 20 vur n, buradan a'nı 10n, b'ni 5n, c'ni 4n alarıq. Bunların cəmisi 19n 380'dir, deməli n'i 20 tapırıq. Beləliklə sualın cavabı olur 10 vur 20, yəni 200, 5 vur 20, yəni 100, 4 vur 20, 80. Biz buradakı 2-də 1, 4-də 1, 5-də 1, K cəmini də 380 edib, oradan cavab tapa bilərdik. Sadəcə kəsirlərlə işlədikdə biraz daha çox zaman itirmiş oluruq deyə bu üsul daha məsləhət. 3 bölü XY, 4 bölü XZ, 6 bölü XZ olarsa XYZ nisbətini tapın. Burada kəsirin məxrəzinə baxsaq, ortaq məxrəz XYZ-dir. Ona görə də mən bu kəsirin bərabərliyin hər tərəfini XYZ-ə vururum. 3 XYZ bölünsün xy, 4 xyz bölünsün xz, 6 xyz bölünsün yz. Burada ixtisarlar gedir 3z bərabərdir 4 y bərabərdir 6 x alırıq. İndi yenə tərs mütənasib kəmiyyətlər aldıq. Əmsalları 3, 4, 6'dır. Bunların əkobu 12k'dır. Deməli, Z'ə düşür 4K, Y'ə düşür 3K, X'ə düşür 2K. Yəni, X, Y, Z nisbəti 2 böl 3 böl 4 kimi olacaqdır. BS böl A 5'dir, AS böl B 4'dür, AB böl C 3'dür. A kvarat, B kvarat, C kvarat cəmini tap. Bərabərliklərin hər birini tərəf-tərəfə vursaq, ABC hasil alınır. Mən cüt-cüt vuracağım bunları. BC böl A'nı AC böl B'yə vururum. Burada 5 vur 4 olur. A'lar ixtisar gedir, B'lər ixtisar gedir. C kvaratı tapdıq, 20'dir. Birincini üçüncüyə vuraq. BC böl A'nı AB böl C'yə vuraq, 15'dir. Burada A'lar və C'lər ixtisar getdi. B kvadrat 15 aldıq. İkincini üçüncüyə vursaq, AC böl B, AB böl C bərabərdir 4 vur 3. Buradan A kvadratı 12'yi alarıq. Bu 3 həddin cəmi isə 47 olacaqdır. 2 böl X, 6 böl Z, Y böl 5'ə bərabər olarsa, Y vurulsun, X üstəcə Z'i tapın. Bizdən soruşulan ifadədə mötərzən atsaq, XY üstəcə Y Z axtarırıq.
Bu tənasübə baxaq. YZ hasili 30'dur. Bir də birinci və üçüncü tənasübə baxaq. 2 böl x, y böl 5'dir. Buradan x, y'i 10 tapırıq. Deməli, bizdən soruşduğu sualın cavabı 10 üstə gəl 30, 40 alınacaqdır. X ədədi 3, y ilə düz, y çıx 2 ilə tərs mütənasibdir. X mənfi 3 olduqda y 1 olarsa, y 3 olduqda x neçə olacaqdır? Yazıram, x 3, y ilə düz mütənasibdir, y çıx 2 ilə isə tərs mütənasibdir. X mənfi 3 olduqda y 1 olubsa, deməli y-ə 1 yazsaq, x-ə mənfi 3 yazanda, y-ə 1 yazanda bura müsbət 3, y-ə 1 yazanda burada isə mənfi 1 alınır. İndi y 3 olanda 3 y-in cavabı 9, y çıx 2-nin cavabı 1 olubdur, x-i tapın deyir. Biz bu üçlü tənasübü yazdıq, oxşar hədləri alt-alta yazdıq uyğun olaraq. Ters mütənasib olduğundan paralel vururuq, düz mütənasib olduğundan çarpaz vururuq. Yəni, 1 vurulsun x vurulsun 3 bərabərdir. Mənfi 1 vurulsun, mənfi 3 vurulsun 9. Buradan x-i müsbət 9 alarıq. Bununla da bugünkü dərsimiz sona çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyin dəstəyi ilə hazırlanır. Sağ olun. Əziz abituriyentlər, hədəfiniz universitetə qəbul olmaqdırsa, o zaman sizi hədəfə aparan ən inamlı yoldan keçin. Çünki sizin hədəfiniz bizim hədəfimizdir. Milli təhsil brendi olan hədəf kursları, öz peşəkar komandası, dərs vəsaitləri və 14 illik təcrübəsi ilə sizin xidmətinizdədir. 9-11-ci siniflər üzrə Azərbaycan və Rus bölmələrinə abituriyent qəbulu davam edir. Bakıda, Xırdalanda, Sumqayıtda, Mehdiabadda yerləşən 9 filialımızla xidmətinizdəyik. Biz sadəcə işimizlə öyünürük. Telefon 077 555 0121.